Tovuz rayonunda silahlı insident baş verib. Hadisə bugün səhər saatlarında qeydə alınıb. Belə ki, rayon sakini 1963-cü il təvəllüdlü Ələkbərov Firdun Muxtaroğlu həm yerlisi, 1959-cu il təvəllüdlü Şəmiyev Əli Məhərrəmoğlu tərəfindən güllələnib. Firdun Ələkbərli xəstəxanaya çatdırılsa da, onun həyatını xilas etmək mümkün olmayıb. Qeyd edək ki, Firdun Ələkbərli Tovuz rayon məhkəməsinin sabiq sədri olub. O, fəaliyyətində yol verdiyi ciddi nöqsanlara görə 1995-ci il mayında vəzifəsindən kənarlaşdırılıb və hakim səlahiyyətlərindən vaxtından əvvəl məhrum edilib. Mərhum insanlar arasında özünü vəkil kimi təqdim etsə də, vəkillər kollegiyasının üzvü olmayıb. Məhkəmələrdə nümayəndə kimi təmsil olunub. Elvin Abdulqadirov, Bəxtiyar Məmmədov, Azvision TV.